Ölkəmizdə səfərdə olan ATƏT-in fəaliyyətdə olan sədri və İsveçin Xarici İşlər Naziri Anlilində Azərbaycanlı həmkarı Ceyhun Bayramovla görüşdü. Ölkəmizdə səfərdə olan ATƏT-in fəaliyyətdə olan sədri ilə Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov arasında iki tərəfli görüş keçirilir. Görüşdən sonra hər iki tərəf məhz bu zalda media nümayəndələrinin suallarını cavablandıracaqlar və onların birgə mətbuat konferansı keçiriləcək. İki tərəfli görüşdən sonra Anlilində və Ceyhun Bayramovun birgə mətbuat konferansı baş tutdu. Azərbaycan ATƏT-lə hər üç istiqamət üzrə həm təhlükəsizlik, iqtisadiyyat və ekologiya, eyni zamanda insan ölçüsü istiqamətində əməkdaşlığı çox vacib hesab edir və bu istiqamətlə fəaliyyətimiz və əməkdaşlığımız davam etdiriləcək və bu sahədə xeyli maraqlı fikir mübadiləsi həyata keçirmək imkanı mövcud olmuşdur. Fəaliyyətdə olan sədr kimi mən Minsk qrupun həmsədrlərinin işini tam şəkildə dəstəkləyirəm. Onların səyləri uzun müddətli həll yolunu tapmaqdan ibarətdir bu münaqişə üçün. Bütün bu münasibətlər əlaqələrimizi həm siyasi cəhətdə, həm də ticarət sayəsində, iqtisadiyyat sayəsində genişlənməsinə imkan verəcəkdir və mədəniyyət sayəsində insanlar arasında münasibətlərin genişlənməsinə şərait yaradacaqdır. Qeyd edək ki, ATƏT-in fəaliyyətdə olan sədrinin Bakı səfəri davam edir.